Şərir rayon Süyaqut kəndi yaxınlığında Dongers markalı bitum daşıyan yük avtomobili ilə Chery markalı minik avtomobilin toquşması nəticəsində yol qəza hadisəsi baş verib və hər iki avtomobilin sürücüsü deformasiyaya uğramış avtomobillər də sıxlı vəziyyətdə qalıb. Yanğın söndürənlər tərəfindən müvafiq vasitələrdən istifadə edilməklə avtomobillərdə sıxlı vəziyyətdə qalan sürücülər xilas edilərək təcili tibbi yardım briqadasına təhvil verilib. Həmçinin bitum daşıyan yük avtomobilində mümkün yanğın partlayış hadisəsinin qarşısını almaq üçün ərazidə müvafiq təhlükəsizlik tədbirləri görülüb. Hadisə ilə əlaqədar aidiyyəti qurumlar tərəfindən təhqiqat aparılır.